və 3 vur əbob = 33 olarsa, m isə gəl n-i tapın. Gördüyünüz kimi, baxın 2^n 3^m necədir? Qarşılıqlı sadədir. Yəni 2 ilə 3 özü qarşılıqlı sadə olduğu üçün onların müəyyən bir qüvətləri də qarşılıqlı sadə olacaq. Və qarşılıqlı sadə ədədlərin əkobu bildiyimiz kimi a, yəni məsələn, a və b qarşılıqlı sadə olarsa, ə kö bərabər olar. Məddələrin ə kö bərabər olacaq onların hasilinə. Əbob isə bərabər olacaq 1-ə. İndi həmin qaydanı bir daha tətbiq etsək, yazarq onda 2 vuraq. Demək, 2 üstü m 3 üstü m qarışıqı sadə olduğuna görə ə kö olur. Yəni onların hasili 2 üstü n vuraq 3 üstü m - 3 vuraq əbob sadəliyə bərabər olacaq 1-ə bərabər olacaq. 3 vuraq 1 bərabərdir 3. Sadəlləşdirsək, demək 2 vuraq, yəni broader kimi qalır. 2 üstü m vuraq 3 üstü m bərabərdir 33 üsgə 3, yəni 36. Və bizə verilib ki, m = 2. Yəni gətirə baxım burada qüvvətin əvəzinə m-in əvəzinə 2-ni yazaq. Onda 2 vuraq 2 üstü m vuraq 3-ün üstündə 2m bərabərdir 36. Və biz bunu yaza bilərik 2 vuraq 2 üstü n və hər tərəfdə gəlin 2 edə bilərik. Onda olar nə 2^n vuraq 9^n = 18. 9-u 3-ün kvadratı kimi 9, 9 şəklində yazdım. Yazdım. Və burada yaza bilərik yonda 18^n = 18. M, 18 onda n bərabər olar 1-ə. Bizdən m/n-i e soruşur. E n-i tapdıqsa e m-i də gəlin yerinə yazaq. n bərabər nəyə? 2-yə. Onda m = 2 * 1 = 2-yə. Onda m + m = olar 1 + 2 = 3. Demə doğru cavab 3. Növbəti sual. Əbob AB = 441 olarsa, cətibəli əsasən m-i tapın. Demə birinci gəlin A dəyərini yazaq. A dəyəri n = 3-ün üzərində. Baxaq ki, demə A bu xəttdirsə, 3-ün üzərində 6 vuraq m-in üzərində 2. b ədədi isə bərabərdir 3-ün üzərində 2 vuraq m-in üzərində 7. demək əbob nə deməkdir? Hər ikisində ortaq vuruq. Baxın, indi burada hər ikisində ortaq vuruq nədir? Əbobabıdır. 3-ün kvadratı birindədir, 3 üstdə 6 birindədir. Demə hər ikisində ortaq 3-ün kvadratıdır. Vuraq Bəs m-lərdə ortaq nədir? m-in kvadratı m^7. Demək, ortaq nədir? m^2. Yenə yəni, kiçik ki, həmişə olar nə ortaq şibi. Bərabərdir 441-ə. Burda onda m-in kvadratı bərabərdir 441-i bölərək 9-a. Bu isə bərabər olar demək 49. Onda m nəyə bərabərdir? 7-yə. Demə doğru cavab olar 7. Növbəti sual Diyagramda AB və C tətlərinin sadə vuruqları və onların sayı verilmişdir. Əkkob bölək ƏBOB tapın. Bildiyiniz kimi eyni e, hə, burada əlindət verməyib Əkkob AB bölək ƏBOB BC veribdi. Onda əgər hər ikisini AB və ya hər ikisini BC versəydik, onda ilə ortaq və sadə vuruqların hasilinə, yəni C-yə bərabər olduğunu yazardıq. İndi yazırıq onda Əkkob AB bölək ƏBOB b -si. = Demək, A, birinci gələn ədədləri yazaq. A nəyə bərabərdir? A 3-ün üzərində 6, yəni qara rəngli onlar a-nı bildirir və 7-nin üzərində 3. B ədədi qırmızıya baxaq. 3-ün üzərində 4 vuraq 7-nin üzərində 7. C ədədi isə 3-ün üzərində 5 vuraq 7 üzərində 6. İndi əköv aynə birinin əkövünə baxaq. Deməli 3 üstü 4 1-inə 3 üstü 6 1-ində. Yətdə səxə ki, əköv deyəndə hər ikisində də, yəni eyni ədədlərdirsə və qüvvətləri fərqlidirsə, əkövün tapan da böyük qüvvət götürəcəksiniz. 3 üstü 6. 7 üstü 3 1-ində 7 üstü 7 1-ini demə nə götürəcək? 7 üstü 7-ni. Əbubu deyirsə isə Onda isə ən kiçik güvətini götürəcəksiniz, götürəcəksiniz. Yəni indi əbop bc-yə baxırıq. 3 üstü 4 birində, 3 üstü 5 birindədirsə onda olar 3 üstü 4. Vuraq 7 üstü 7, 7 üstü 6. Demə ortaq nə olacaq? 7 üstü 6. Bərabərdir. 3 üstü 6-nı 3 üstü 4-ə böləndə 3-ün kvadratı. 7 üstü 7 bölək 7 üstü 6 edir 7 üstü 1-ni yəni 7. Cavab isə olar 63. Növbəti sual Adam beyn nisbəti 3:4-ə Əkob AB - Əbob AB = 28 olarsa, a + b cütlüyünü tapaq. Gətirə yerinə yazaq. Əkob AB 3k 4k - Əbob 3k 4k = 88. İndi hər ikisində ortaq nədir? k-dır. Onda Əkob nəyə bərabər olacaq? Baxın. Doluğun birinin olduğu kimi götürdük 4k. Nəyə vurmalıyam? Ortak olmayan 3-ə. 4k / 3 - Əbob hər ikisində ortaq filedir k-dır. Onda çıx k olacaq = 88. 4k / 3-ə vuranda 12k - k = 88. 11k bərabər olur 88-ə və k bərabər olur 8-ə. A / B cəmlini soruşur. A 3k-dır. B 4K-dır. Toplayırıq 7K. K-nın qiymətini yerinə yazsaq 7 vur 8 bərabərdir 56. Növbəti sonuncu sual. A və B ədədlərinin sadə vuruqları Euler Venn diaqramında verilmişdir. A * B bölək əbob AB-nin kvadratını soruşur bizdən. Demək biz əbobun kvadratının nəyə bərabər olduğunu bilirik əbov kvadratı ab bərabərdir a vur b bölcə burada c bildiyimiz kimi ortaq vamil sadə vuruqlarının hasilidir gətirək yerinə yazaq onda olar burdan yazaq a vur b böl əbovun kvadratının əvəzinə yazıram a vur b böl c və bura gördüyünüz kimi a vur b-lər gedir və qalır nə c isə qalıqdır sürətə c yəni Bu ifadə nəyə bərabərdir? C-yə bərabərdir. C isə ortaq olan sadə vuruqların hasilidir. Baxın, A və B ədədlərinin sadə vuruqları verilibdi. Ortak olan hissə buradadır. Ortaq olmayanlar isə, baxın bunlar, bunların hasilidir. Yəni 3 * 5 * 2 * 7 = 1021. Demə doğru cavab olur 210.